yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri. Özəl. Ben seni hiç kime değişmem. Ben bu dünyadan sensiz köçerim. Gelişini közleyirdim, sana azizim deyirdim. Ama bugün seni bitirdim. Ben seni hiç kime değişmem. Seninle ömrümü bitirdim. Yoktu günlerin düzümü, bitirdim özüm özümü. Bugünden ki seni bitirdim, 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 bitirdim. Ben seni diyesen bugün itirdim. Ümidim, gümanım bitti, sevgiye imanım itti. Çünkü bugün seni itirdim. Ümidim, gümanım bitti, sevgiye imanım itti. Çünkü bugün seni itirdim. Bir can sensiz kalabilmezdim. Dalmağım sensiz yuxuydu. Gerçeği oldu həmin yuxu, içimi obladı qorxu. Mən seni bilmədən itirdim. Seninlə son hepsimizdi bugün. Vaxtı saxlamaq üçün neydi? Bu sevginin son rəqsidir. Sevgi son dəfə rəqsidir. Axı seni niyə itirdim? İtirdim, itirdim, itirdim. Ben seni diyesem bugün itirdim. Ümidim, gümanım bitti, sevgiye imanım itti. Çünkü bugün seni itirdim. Ümidim, gümanım bitti, sevgiye imanım itti. Çünkü bugün seni itirdim. Dəhşən bir başlangıç. Mənə gəlir ki, həftə sonumuz yaxşı başladı. Hə? Hörmətli tamaşaçılar, axşamınız xeyr olsun. Ədalət müəllim Respublikanın əməkdar artisti, Dağıstanın xalq artisti və yaxşı dost, yaxşı insan. Ədalət Şükürov, bu axşam bizim qonağımızdır. Xoş gəlmişsiniz. Çox sağ olun. Mən sizə çox sağ olun deyirəm. Sizin komandaya çox sağ olun deyirəm ki,
bir dəfə mənə dəvət eləmişsiniz, o verilişdə hamı zövq aldı və yenə də yeni formatda mən sizi xoş gördüm və əminəm ki, bugünkü bizim verilişimiz bütün tamaşaçıların xoşuna gəlir. Bu dəfə mega zövq alacaq. İnşallah. Bu dəfə mega zövq, çünki Ədalət müəllimin bir-birindən populyar hitlərinə, Old Baku Dance qrupundan möhtəşəm rəqslər, bizim maraqlı söhbətlərimiz. Yeri gəlmişkən bir düzdür, salsa olmasa da, amma bir salsa müəllimi kimi necə qiymətləndirirsiniz bizim Old Baku Dance rəqsi? Müəllimi kimi mən deyə bilmərəm, amma çünki Wikipediyanızda keçir o dediyim məqam. Düzdürsün. Mən çox şadam ki, bizim xanımlarımız salsaya flamenko libasındadırlar bugün və çox gözəl bir performans bugün bizə göstərdilər. Və bəylərimiz. Əlbəttə ki, bizim qardaşımız. Old Baku Dance, təşəkkür edirəm sizə. Buyurun, buyurun, mən sizi yola salıram özəl kulisə. Çünki növbəti mahnı üçün hazırlaşmaq lazımdır. Axşamınız bir daha xeyir olsun, özəl efirdədir. Ədalət müəllim, necəsiz? Oy, əslində yaxşıyam və çox sağ ol sənə deyirəm ki, verilişə sizin komanda hazırlayan zamanı administrator mənə deyir ki, Ədalət müəllim, bizə çox SMS-lər yazırlar və bax, bu mahnılar olmalıdır. Ona görə də o mahnıları biz seçdik və bizim bugünkü gecəmizdə sizin, belə deyək, bizim sevimli mahnılarını səsləndirir. Özü də bu arada etiraf edim ki, hörmətli tamaşaçılarımız, bu axşam verilişimizin adını xüsusilə doğrulacaq. Çünki özəldə özəl mahnı olacaq. Bu axşam siz o mahnını 90-cı illərdə çox yaxşı tanıyırdınız. Bu mahnını ikinci baharda, belə deyək, ikinci dəfə Ədalət müəllim oxuyacaq. O hansı mahnıdır? Bu barədə mən sizə birazdan məlumat verəcəm. Özəl şov davam etməkdədir. Mən heç vaxt itirmədən növbəti mahnını sizdən eşitmək istəyirəm. Gəlsin. Gəlsin. Heç bilirsən nə qədər xatirələr var məndə Qalmışam çarəsiz artıq ölürəm sayəndə Heç bilirsən nə qədər xatirələr var məndə Qalmışam çarəsiz artıq ölürəm sayəndə Qədrimi bilmədin heç vaxt bilə bilməz səndə Axı hardan biləsən sən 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 Atmaram mən dedim axırda sən attın getdin Bu ölən sevgini qəlbimdə yaşattın getdin Atmaram mən dedim axırda sən attın getdin Bu ölən sevgini qəlbimdə yaşattın getdin Məni bir başqasına özgəyə sattın getdin Nə biləydin belə sən sən Nə biləydin belə sən sən Nə biləydin belə sən sən Nə biləydim, belə sən sən Xəyallar səni məndən soruşurlar gecələr Həyatın qanunu var, kimsi gələr, kimsi gedər Bu xəyallar səni məndən soruşurlar gecələr Həyatın qanunu var, kimsi gəlib, kimsi gedər Eybi yox, gözləyərəm ömrümün sonuna qədər Yenə qayıdıb gələsən sən Bəlkə qayıdıb gələsən sən Yenə qayıdıb gələsən sən Bəlkə qayıdıb gələsən sən
Gəldim, ədalət müəllim, qayıtdım, gəldim. Gəldim ki, sizə yenə çox maraqlı suallar verim. Çox sağ olun. Bugün, deməli, siz verişə gəlməmişdən öncə, dedim bir Ədalət Şükürov Wikipediasını bir vərəqləyim. Və mən gördüm ki, siz nə qədər, belə deyim, müxtəlif istedadları özünüzdə birləşdirirsiniz. Məsəl üçün, mən bəyək dedim, salisa ilə bağlı sizə sual verdim. Daha sonra Wikipediyanızı vərəqləyəndə həm də sizin bir çox layihələrdə rejissor kimi də fəaliyyətinizi gördüm. Ədalət müəllim, kliplərinizin rejissoru özünüz deyilsiniz ki? Oy, əslində, mən sənə bir söz deyim, mənim bu yaxınlarda bir dostum var. Deyir ki, artıq bu Wikipediya çıxandan sonra yalan danışmaq üçün çətir olur. Məncə də. Özü də Wikipediyanı elə ifaçının, o kimdirsə, o Wikipediya haqqında, kimin haqqında yazıbsa, o özü yəni, redaktə edə bilər öz biografiyasını, daha düzgün, daha dolğun. Əslində, mən rejissorluğu bitirmişəm, bunu indi çoxu bilir, Sankt Peterburqda neçə il mən həm rejissor kimi televiziyada çalışmışam və bir çox kliplərin əlbəttə ki, müəllifi mən özüməm. Sağ olsun, bizim dostlarımız, operatorlarımız, administratorlar, çox ssenaristlər bəyət göstərəm, amma çoxunun mənim, özüm. Və ondan başqa rəssamlığım da var, ondan başqa dizaynerim də var. İndi məni kim yaxından tanıyır, onlar deyə bilərlər. Yəni, uzaqdan tanıyan deyər ki, ədalət ilə danışır, amma elə deyil. Mənim haqqımda və yaxud Kazımın haqqında kim düzgün danışa bilər, yalnız Kazımı yaxından tanıyan və yaxud məni yaxından tanıyan. Əgər mən, məsəl üçün, bizim gitaristimizi tanımıramsa... Yolçu bənd yeri gəlmişkən, musikçilər... Əgər tanımıramsa, onun haqqında nə deyə bilərəm? Əgər mən nəsə deysəm, deməli, mən yalan danışıram. Ona görə də, əziz dostlar, sağ olsun Kazım ki, bax, bizim hansısa bir başqa tərəflərimizi də sizlər üçün təqdim edir. Sonra nə yazıblar? Sonra yazıblar yox, bunu hamı bilir ki, siz həm də səyahət etməyi çox sevirsiniz. Bu sizin hobbilərinizdən biridir. Daha sonra kickboxing üzrə Sumqayıt şəhər klubunun rəhbərisiniz. Ədalət müəllim, siz nə qədər istedada sahib, başqa nələr var, mən bunu bildim. Mən bunu bir dəfə demişdim, Kazım. Deməli, bir məşhur insan demişdi ki, insan dünyasını dəyişməmişdən qabaq iki şeydən evsilənir. Bir ki, sevməyib, bir də dünyanı gəzməyib. Mən hər bir kəsə arzu edirəm. İmkan varsa, əziz dostlar, bu dünyanı görün. Yəni, hər bir insan hansısa bir başqa ölkədən qayıdandan sonra onun izi qalır və nəsə beynimizdə dəyişilir. Doğrudan da. Nəsə görürsünüz, nəsə həyatımızda, evimizdə və yaxud haradasa başqa bir onu görüb, götürüb nəsə eləyirsiniz. Və əlbəttə ki, mən fəxr edirəm ki, mən neçə illərdir bizim Kickboxing Federasiyasında çalışıram və siz bilirsiniz ki, bizim gözəl nəticələrimiz üzdədir. Yəni, hər bir kəs sayta girib baxa bilər. Və Kickboxing Federasiyası, Kazım, ən böyük federasiyalardan biridir. 1300-ə yaxın bizdə idmançılar var. Bizim balaca övladlarımız da başlayır oradan. Həm dünya çempionları da var. İnşallah, inşallah Kickboxing. İnşallah daxil olacaq olimpiya oyunlarında. Onda tamam başqa cür sizə və yaxud bizim dövlətimizə o nəticələri göstərəcəyik. Həm Sumqayıtda, həm Bakının özündə, həm regionlarda, yəni çox inkişaf edir bu idman. Və mən fəxr edirəm ki, bizim övladlarımız idmanla məşğullar və gələcəkdə bizim dövlətimizə yararlı, sağlam, idman həm də sağlam. O ki, qaldı hansısa bir uşaqlarımız, mən valideynlərə də buradan müraciət edirəm. Ki, imkanımız varsa idmana yazdırsınlar. Əlbəttə. Sən çox sağ ol deyirəm ki, bunu yada saldın və mənim əziz balaca dostlarım, mütləq dərslərimizdə oxuyun, o da bizə vacib. Bu arada onu da söyləyim ki, bu səyahətlə bağlı, həm də səyahət etmək kitab oxumaq kimi bir şeydir də. Yəni, hər səyahətdə nə qədər yeni informasiya əldə edirsən, hər ölkənin öz adət-ənənəsi ilə tanış olursan. Bu mövzuda bir sonuncu sualımı verəcəm və sonra yenə qəşək bir mahnı işləyəcək. Etdiyiniz səfərdə olduğunuz ölkələr arasında sizin üçün ən unudulmaz şəhər hansı olur? Təbii ki, Azərbaycan sizin üçün nömrə birdir, bu öz yerində. Amma yəni, Azərbaycandan başqa getdiniz, ən sevdiyiniz ölkə hansı oldu? Ölkə, valla hərəsi bir cür xoşuma gəldi, amma... Amma? Amma İspaniya. Yəni, kime tövsiyə edərdiniz? İspaniya mənim üçün daha da yaxındır, belə deyərəm, amma
Hər bir ölkənin əlbəttə ki özünün özəllikləri var və Kazım bayaq dedi kitabdan, mən bir dəfə də verilişdə demişdim ki, doğrudan da kitab oxuyan vaxt gələcək televizora baxanın müdürü olacaq. Ona görə bunu belə bizim verilişdə demişdiniz. Bizim verilişdə demişdiniz, özəldə demişdiniz. Bəli. Ona görə də əziz dostlar, imkan varsa kitabdan çox istifadə edin, kitabları oxuyun. Oxuma yani doğrudan da başqa cür qəbul olunur insan üçün. Özəl Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Deməli, mən bu arada bunu da söyləyim ki, Ədalət müəllimi bu verilişə çağırmaq üçün sözün düzünü desəm, onu biraz razı salmağa vaxtım getdi, yəni Ədalət müəllimi. Baxmayaraq ki, münasibət çox yaxşıdır. Amma son aylarda ümumiyyətlə Ədalət müəllimi də televiziyaya çıxma belə deyim, strategiyası dəyişib. Amma mən gəlməsəydi, mən bugün bu efirdən Ədalət müəllimə bir dənə mahnı Ərmağan edəcəkdim. Gəlmədi o. Amma gəldi, gəl. Amma oxuyacaq bizdə, gəlmədi o. Buyurun, dinləyin. O gedəndən bəri baxıram yollara, kaşıyorlar onu yeniden kaytara. O düşünmez ki hiç yar onsuz öle. Ben ise gözledim, ümit ettim gele. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Hasretimdeye Allah'ım onsuz ne kadar çatimdeye. Hadiseler tez değişerken yerini, ben yine evvelki görüş yerimde. Gelmedi, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Yine ben kaçmışam geceni gündüze. Gezirem her yeri, o görünür göze. Neçe vaxtır ondan ne soran var ne ses. Demişti gelem, gören ne oldu bez. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Gelmedi o, gelmedi o. Benim neler çektiğimi bilmedi o. Gelmedi o, gelmedi o. Neler çektiğimi bilmedi o. Eyvio, canınız sağ olsun, canınız sağ olsun. Ədalət müəllim, bu sual, bu mahnı bir sual daha ortaya çıxartdı. Biraz mən heç vaxtı qalmaqal, ümumiyyətlə, yəni çalışıram eləməyim, amma indi gəlir də ağla sualda. Bu yaxınlarda ailənizdə gözəl bir gün qeyd olundu. Bu yaxınlarda deyəndə ki, bir neçə ay bundan öncə, 2023-cü ildə. Bu mahnını kimə həsr etdiniz? Çağırdığınız qonaqlar arasında hansı ki övladınızın toyuna gəlmədi o? Oy, açığı deyim, ümumiyyətcə, mən onu demək istəyirəm ki, keçən il mənim üçün, mənim ailəm üçün çox uğurlu oldu. Çox uğurlu oldu, mən hər bir kəsə arzu edirəm. Bu il də olsun, davamı gəlsin. Amin, amin. Mən hər bir kəsə arzu edirəm ki, evində şadlıq olsun. Amin. Toy olsun, bayram olsun, biz də gələ orada iştirak edirik. Amin. Və açığı deyim, mən çağırdıqlarımın
çağırdığım qonaqların hamısı gəldi, məndən çox incidi. Bəli, siz çox az adam həmkar çağırmışdınız. Ümumiyyətlə televiziya şou aləminə. Demək olar ki, az. Ümumi hesablasa bəlkə 5-6 nəfər var idi ya yox idi. Bilirsiniz, müğənni Azərbaycanda çoxdur. Bəli. Özəl müğənni çoxdur. Və açığı deyim sizə, dost başqa şeydir. Ona görə Əlbəttə də toyda belə deyək də dostlarımız vardı və açığı deyim yer siz deyən belə məhdud idi. Ona görə onları kimi ki mən çağırmamışam, kimi ki məndən inciyib hamısının adını yazmışam və inşallah gələcəkdə əlbəttə ki bizim ailəmizdə bir tədbir də olsa mən əlbəttə ki onları dəvət edəcəm. Mən ad gününüzü də heç vaxt qeyd etməmişsiniz. Bəlkə bu bir fürsətdir. 2024-cü ildə toyda sizdən inciyənlərdən elə yaxşı bir fürsət düşür əlinizə ki, yığasınız 2024-də başınıza bir qəşəng bir məclis eləyəsiniz. Mən əslində bu ad gününü bilirəm, mən ona görə sual verdim. Çox sevmirəm, amma inşallah yubileyim olanda mən böyük bir yubiley edəcəm də elə belə yox. Doğrudan da böyük bir yubiley və doğrudan da yəni 300-400 adam olacaq yubiley. Yəni belə bir böyük yubiley olacaq. Və proqramla müğənnilər mənim mahnılarımı ifa edir. Yəni belə. Bəli. Ona görə də ad günü mən qeyd eləmirəm. Məndə ola bilsin hansısa bir kompleks var bu ad günlə bağlı. Ona görə ki biz uşaq olanda siz deyən belə imkanı yox idi ad günləri keçirmək. Başa düşdüm. Ondan sonra mən tələbə idim. Onda da siz deyən belə imkan yox idi. Ondan sonra ali məktəbdə oxudum. Orada da belə bir imkan yox. Ondan sonra əskəriyə apardılar. Sualtı gəmidə idim. 3 il yarım. Orada da belə bir imkan yox idi. Ona görə də yəni adam var hər il ad günün qeydi. Bu normal bir şey. Ad gününü qeyd eləmək. Məndə o yoxdur və İnşallah əminəm ki, hansısa bir jubiley olacaq, o jubileydə sən də şəxsən iştirak edəcək. Hörmətli tamaşaçılar, özəl şov davam edir. Mən indi sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli və hər gün evimizdə dəmlənən Berqa çaylarıdır. Berqa çayları Azərbaycanın çilən çayıdır. Onun müxtəlif dad çeşidləri vardır. Hər kəs öz ağız dadına uyğun Berqanı seçməklə əhvalını yaxşı edə bilər. Çünki Berqanın belə bir özəlliyi və belə bir xüsusiyyəti vardır ki, sən onu dadırsan və əhvalın yaxşı olur. Bizim verilişimizin baş sponsorundan Azərbaycanın ən dadlı, ən ləzzətli çayından Ədalət Məlmə. Oy, nə yenirdiniz, nə yenirdiniz? Hədiyə düşür. Valla, lazım deyil. Ad gününüzə öncədən təbrik edin. Çözüm maşına qoyarsınız, lazım deyil. Bu Berqa Ədalət Şükürovudur. Çox sağ ol. Sizin üçün. Çayı biz çox istəyirik, onu görə də. Mütləq. Sizin deyin, nə qədər ölkəni gəzmişsiniz, əminəm ki, çay deşmişsiniz. Azərbaycan çayından yox. Yaxşı. Özü xüsusilə Berqadan. Nuş olsun. Berqa əhvalınızı dəyişdirəcək. Verilişimizin xüsusi sponsoru isə yenə çox dadlı, çox ləzzətli, dadına doyum olmayan, müxtəlif dad çeşidləri olan Chipsim Chips-ləridir. Sevdiyiniz verilişlər, sevdiyiniz filmlər Chipsim Chips-ləri ilə daha maraqlı izlənilir. Azərbaycan məhsulu, Azərbaycan brendi Chipsim Chips-lərindən də bizim qonağımıza, Respublikanın əməkdar artisti Ədalət Şükürova hədiyə etmək istəyirik. Kazım, valla inciyəcəm, lazım Niyə deyil, neyin edirsiniz? Mənim. Bu da Kazım, sizindir. Kazım, lazım deyil. Bunu neyin, Chipsim xüsusi ilə gəlin, ay sağ ol. İki könül, iki sevda ayrı qaldı Əlimizdən arzuları zaman aldı Yollar bizi bir-birindən ayrı saldı Bir-birindən ayrı saldı Sənsiz axı nə dadı var bu şəhərin Həsrət yuyub xatirəsi küçələrin Heç olmasa varmı məndən bir xəbərin Varmı məndən bir xəbərin Mən yenə axşamları tək dolaşıram Mən yenə həsrətin ilə alışıram Xatirələr ürəyimdə için-için Qalıbaqlar sənin üçün Mən yenə axşamları tək dolaşıram
ben yine hasretiyle alışıram. Hatireler yüreğimde için için galiba var senin için. Derslerimi çatmaz sene uzatsam da ellerimi. Yağar yaşlar gözlerimden yağış kimi, gözlerimden yağış kimi. Sensiz ahı ne tadı var bu şehrin. Hasret yuyup hatirası küçelerin. Hiç olmasa var mı benden bir haberin? Var mı benden bir haberin? Ben yine akşamları tek dolaşırım. Ben yine hasret ile alışırım. Hatireler yüreğimde için için kalmaklar senin için. Ben yine akşamları tek dolaşırım. Ben yine hasretiyle alışırım. Hatireler yüreğimde için için kalmaklar senin için. Reklamlardan sonra Respublikanın əməkdar artisti Ədalət Şükürovdan hörmətli tamaşaçılarımız yepyeni özəl bir mahnı eşitdiniz. Bu barədə bizim rahat kürsümüzdə daha ətraflı söhbət edək. Buyurun Ədalət müəllim. Massimo Mebel'in bizim üçün xüsusilə özəl olaraq göndərdiyi bu rahat kürsüdə düşünürəm ki, çox maraqlı söhbət etmiş olacaq. Reklamlardan sonra axşamlar oxudunuz. Bu mahnını Azərbaycan tamaşaçısı yaxşı tanıyır. Bəli. Siz ətraflı danışın. Ətraflı bu mahnı yazıb Yaqub Buzovnalı. Çox sağ ol deyirik ona. Mənim dostum, qardaşım, əzizim Elxan Şirinovun repertuarındandır. Bu yaxınlarda oyuna zəngləşdim. Dedim, Elxan qardaşım, bu yaxınlarda biz sənə biz bir verilişdəydik. O verilişdə o mahnını ifa elədin. Əgər imkan varsa biz oxuya, dedi, canla başla. Halallıq aldınız. Əlbəttə, əlbəttə. Və aranjiman elədi, sağ olsunlar. Bizim musiqiçilərimiz İntizar qardaşım gitarını ifa eləyib. Dostlarımız Özbəkistanda nay aləti ilə ifa elədilər. Eşitdiz və Vasif Adgözəlov sağ olsun, var olsun. Biz bir yerdə aranjimanı elədik. Mən deyək ki, bizim tamaşaçılarımız xoşda gəldi. Çox gözəl alındı. Bəli. Elə bu həftənin ortaları idi. Mən 106.3 FM radiosunda təqdim elədim mahnını və sevdim, bəyəndim. Ədalət müəllim, bir sual yarandı indi bu məşhur mahnıların ikinci dəfə, üçüncü dəfə oxunması ilə bağlı da. Məsələn, siz, mən sizə sual verdim ki, siz halallıq aldınız, dediniz əlbəttə. Yəni, bu işin yəni, özəyi necə olmalıdır, yəni profesional tərəfi? Yəni, bir ifaçı əgər həmkarının repertuarına müraciət edirsə, onun icazəsini deməyin, halallığını almalıdırmı? Və ümumiyyətlə, bir mahnının üstündə nə qədər müddət keçməlidir ki, məsəl üçün, sən o mahnını götürüb oxuyasan da, indi siz də bir ifaçısınız, sizin də ürəyiniz var, siz də hansısa həmkarınızın repertuarına mahnını təzə olmasına baxmayaraq bəyənə bilərsiniz. Nə qədər müddət keçməlidir ki, siz o mahnını öz repertuarınıza salasınız, məsələn? Yaxşı sualdır, çox sağ ol Kazım bu suala görə. Əslində, bizim bir çox mahnılarımız var, əsrada mahnılarımız ki, yaddan çıxır və əvvəl ifa eləyib, 50 il bundan qabaq, 70 il bundan qabaq və mən görürəm bizim
müğənnilərimiz o mahnıları yeniden aranjman eləyib, yeniden yeni nəfəs verib, ifa eləyirlər. Bu çok güzel bir şeydir. Elbette. Mahnıları yaşadırlar. Doğrudur. İndi mən oxumayım, o birisi oxumasın, o birisi olmasın, onda da ne olacak? Ona göre de eğer mahnını yaxşı təqdim eləsə, gözəl aranjmanla, gözəl ifa ilə halaldır. Elbette. Bu bir. İkincisi, mən bir neçə belə deyə, bəstəkarlar mahnılarını ifa eləmişəm və onlardan mütləq əlbəttə ki icazə almışam. Və mənim də mahnılarımı maşallah indi hamı bilir, yəni hər yerdə oxuyurlar. Bütün tədbirlərdə çox alır icazə, çox almır. Amma əgər o mahnılar sifariş olunursa hansısa bir toyda, məclisdə və o ifa eləyir, mən buna normal yanaşıram. Toy başqadır, amma onu geniş kütləyə, yəni mediyaya təqdim etmək başqadır. Bəli, biri var o mahnı efirdə oxuyursan, bəli. Biri var deyirsən ki, belə klip çəkirsən vs. Bu başqa bir şey. Amma o ki qaldı, belə ifa eləyirlər, qoy ifa eləsinlər. Sizin bəs sizdən halallıq almayan, adı bir zəqlə, salam Ədalət müəllim. Sizin bu mahnınız var, mən o mahnını çox sevirəm məsəl üçün, deməyən. Sadəcə, bir gördünüz açdı sefiri və yaxud da radionu, gördünüz, bax, sizin mahnınız gedir. Reaksiyanız necə olur həmin ifaçılara, insanlara? Necə ola bilər? Elə bir ki, sevimli oyuncağı əlimdən alıblar da belə bir şey. Ona görə sağ olsun, məsəl üçün Murad Arif, yəni, xahiş elədi məndən bir yaz axşamı ifa eləməyə, dedim, canından başına. Məsəl üçün, mən Nəfəsim Sən mahnısını ifa eləmişdim. Bəli. Sabir Qafarlı yazmışdı, onda ödənişi olunmuşdu və bu yaxınlarda Cavanşir müəllim Məmmədov xahiş elədi ki, imkan varsa oxuyaq, bugün canla başla oxudu, sonra kim zəng eləmişdi, yəni zəng eləyirlər, sağ olsunlar, zəng eləyirlər, mən də yəni... Türkiyədə bu mövzu tam başqa cürdür. Yəni, show biznesdə. Deməli, əgər bir ifaçı hansısa bir bəstəkardan mahnını alırsa, o yalnız o aranjmanın müəllifidir və rəhbəridir. Bəstəkar illər sonra o mahnını başqa ifaçıya verib, başqa aranjmanı təqdim edə bilər. Artıq o aranjman, ikinci aranjman, ikinci ifaçıya məxsusdur. Yəni, orada, məsələn, sistem belədir, orada mənim mahnımdır, olmaz oxumaq. Bizdə olub belə zamanında, məsəl üçün, Allah ona qəni rəhmət eləsin, mahnılarına qarşı çox qısqancıydı İlhamə xanım Quliyeva. Deyirdi, oxumayın da, yəni açıq adım deyirdi ki, oxumayın mənim mahnılarımı. Bu normal bir şeydir, mən bunu düzgün qəbul edirəm və mən sizə deyim, bizim gözəl bəstəkarımız Eldar Mansurovun, siz bilirsiniz ki, bu ayətlərin bütün dünyada ifa eləyiblər icazəsiz və əlbəttə ki, xətrinə dəyər bizim gözəl bəstəkarımızın. Və mən Türkiyə ilə bağlı, mən sizə deyim, mən bir mahnım var, dedin, yox, bu mahnı bu yaxınlarda biz Röyə xanımla da zəng elədi, dedi, ya da çox yaxşı olardı, onu da oxudu o mahnını. Brilliant xanım da oxudu və sonra bu mahnı, yəni Türkiyə dedi, ziyadıma düşdü, Sərdar Ortac da bu mahnı ifa elədi və o mənə zəng eləyəndə ki, biz bu necə olacaq mənim ifam, ödənişli, ödənişsiz, nə olmalıdır, nə olmamalıdır. Mən dedim, yox, mən hədiyə eləyirəm, oxuyun və mən sizə deyim, Kazım, böyük bir etibarnamə və orada hər şey göstərilmişdi. Orada bu mövzu çox profesional. Yəni ki, əgər mənə pulsuz verirsənsə, onda diskdir, fleşdir, nə bilim, kasetdir, fəlandır, odur, hamısının ifasını mən öz, yəni heç bir mənə pretensiya olmayacaq. Ona görə də oxudu. Eldar Mansurovdan danışdınız, bunu mütləq söyləməliyəm. Bəli, müəyyən zamana qədər Eldar Mansurovun bayatıları icazəsiz və anonim oxunurdu. Amma Eldar Mansurov nəinki Azərbaycanda, nəinki Türkiyədə, eləcə də bütün dünyada bu mahnının özünə məxsus olduğunu təsdiq elədi, sübut etdirdi və bundan sonra nə qədər kim oxusa fərq eləmir Eldar Mansurovun büdcəsinə
onun əmək haqqısı, yəni qonorarı mütləq və mütləq daxil olur. Bəli, çox dahi bizim sənət bəstəkarımızdır. Allah ona can sağlığı versin, həm dostumuzdur və Eldar müəllimin mən bilincə mansını da ifa eləmişəm və rəhmətli Aygün bəylərlə də bir mahnımızı ifa eləmişik. Nələri, nələri? Nələri, kimləri unutdu, dünya və s. Onun da müəllifi, musiqisi Eldar müəllimindir. Nə gözəl, mən bilmirdim. Bəli, yəni bunu bilsinlər hamı. Çox gözəl. Bəli, və tarda orada ifa eləyib Eldar müəllimin qardaşı. Eldar müəllim, bizim böyük səhnəmiz sizin yolunuzu gözləyir. Mən bilirəm ki, illər keçəcək, bizim bu proqramımız bir xatirəyə çevriləcək. Ona görə də bu verilişdə mənim ən sevdiyim mahnımız bir xatirə mütləq oxunulmalıdır. Musiqisi, sözü Sabir Qafarlındır. Bəli. Bir xatirə. Buyurun. Bir xatirə qaldı səndən, gözümdə yaş saçımdan, gecələr zülmətə döndü. Nə günüm günü gedəndən, bir xatirə qaldı səndən, gözümdə yaş saçımdan, gecələr zülmətə döndü. Nə günüm günü gedəndən, axı getdin nə değişdin, sənə kimlər nə demişdin. Təşəkkürlər, çox sağ olun. Ədalət müəllim, mənim çox sevdiyim mahnını ifa etdiniz. Bir xatirə özəl şovda Old Baku Dance təşəkkür edirəm sizə. Çox minnətdarım. Buyurun. Özəl.
Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri. Minnətdaram. Ədalət müəllim, mən bir də sizi bizim bu çox istedadlı musiqiçilərimizlə tanış eləmək istəyirəm. Deməli, Yolçu Bənddi, onlar bizim verilişimizin artıq daimi musiqiçiləridirlər. Gördüyünüz kimi, bax, bu cür gənc və istedadlı musiqiçilərdir. Siz bax, mənim solumda olan bu oğlanın musiqi alətini görəndə hansı xatirələrə daldınız, hansı hisslərə? Çünki biz sizi səhnəyə təzə gələndə tez-tez gitara ilə görərdik. Əslində, gitara çox gözəl bir alətdir. Və? Mən həmişə demişəm ki, bizim Azərbaycan alətlərdən sazdır, tardır, balabandır. Bunlar müqəddəs alətlərdir. Gitaranın çox özəlliyi var və mən əlbəttə ki, cavan olanda və gitaradan başladı və mən çox şadam ki, var bizim gözəl belə musiqiçilərimiz var və indi cavanlar, gitar ifaçıları çoxdur. Bəli. Sağ olsunlar ki, yəni indi böyük meyil də var açığı deyim gitaraya. Tez-tez biz görürük sosial şəbəkələrdə gənc ifaçılar, hansı ki, məhz cover mahlar ifa edirlər gitara ilə. Yəqin siz onu nəzərdə tutursunuz. Mən amma xatırlayıram sizin hətta ağ-qara şəkilləriniz gitara ilə. Bəli, var yəni, sizdə o şəkillər. O şəkillər biz istifadə eləmişik verilişlərimizdə. Siz elə bizə özəldə yoxsa gələrkən... Yoxsa mən sizə təqdim eləyə bilərim. Yox, mən görmüşəm o şəkilləri, belə hətta belə ağ-qara... Pioner düşərgəsində. Bəli, bəli, bəli. Sonra, nə bilim, məhlədə gitar o vaxt çox populyar idi və mən çox şadam ki, gitar yenidən popüler oldu və görürüm ki, cavanlar çox böyük meyilləri var. İlk addımı sanki onunla atırlar. Bəli, bəli. Mən valideynlərə də buradan müraciət eləyirəm. Kazım, verilişin əladır, yəni mövzu gəlir. Ona görə də mən çox istəyərdim ki, bizim valideynlərimiz övladlarını böyük qayğı ilə yanaşsın və əgər sizin balalarınızın, övladlarınızın meyili varsa hansısa bir alətlərə, mütləq qoyun məktəbə. O şərt deyil ki, gələcəkdə o gözəl gitara ifaçısı olacaq və yaxud piano ifaçısı olacaq. Yox, amma biliyi olacaq. Həm də musiqidir də, musiqi özü bir mədəniyyətdir, bir incəsənət. Ümumiyyətlə, bugünkü proqramdan siz çox örnəklər göndərirsiniz valideynlərə və yaxud idmanla məşğul olmağı tövsiyə etdiniz. Bəli, siz idmanla məşğul olmağı tövsiyə etdiniz, indi musiqi ilə. İdmanla məşğul olarsa sağlam can olar, Azərbaycanı dünyada, gələcəkdə təmsil edə bilər, musiqi də o cümlədən çox doğru. Mən sənə bir şey edim, təsəvvür elə valideyindir, onun da övladı çox gözəl piano ifa edir və yaxud gitarı. Və hansısa bir tədbirdə, məclisdə birdən onun övladı başlayır, o piyanoda ifa edir. Siz təsəvvür edin o valideynlərin, o gözlərin, o çox böyük bir qürur duyur ki, bax, mənim övladım belə gözəl alətdə ifa edir və yaxud mənim övladım medal qazanır və yaxud mənim övladım çox gözəl rəqs elədir tədbirdə. O həmişə, yəni, doğrudan da belə çox gözəl bir hisslərdir. Mən arzu edirəm ki, bütün valideynlər o hissləri belə keçirsin. Ədalət müəllim, heç səmimi bilirəm, müsahibə gedir indi burada. Heç həqiqətən də mahnınızın adında deyildiyi kimi, heç pəncərə öndə serenada oxumusunuz doğrudan da yəni. Elə bir mahnınız var da serenada. Olub, olub, doğrudan olub. Yəni, o vaxt tələbə idi. Etiraf eləmişsiniz, hə, serenada ilə. 9-10-cu sinifdə oxuyandı, ümumiyyət çox popüler idi. Haradasa, məhlədə... İndi mesajla bildirərlər, o vaxtda elə bildirərdilər də, sevgi edirlər. İndi romantik azalıb, düzdür. Məsələ razıyam. Bunun səbəbi nədir? Telefonlar? Zəmanə dəyişir. Zəmanə dəyişir, nəsil dəyişir. Hər nəsil 25 ildən sonra dəyişir, ona görə də... Doğrudur. Zəmanə başqa zəmanədir, nəsil başqa nəsildir, biz heç nə eləyə bilmərik. Ona görə də bacardığımız qədər gərək hər bir situasiyada o insan kimi qalmaq əsas olur. Biz yenə yaxşı bir mahnı işləyəcəyik. Bu dəfə nəfəsim sən olacaq, yanılmıramsa. Buyurun. Ağlımda qalan, məni məndən alan, fikrimdə qalan təkcə qadınsan. Qəlbimdəki sən, ruhumdaki sən, onu bil həvəsim, yox nəfəsim sən. Bəlkə bilmir, necə qəm çəkmişəm əsrətlə yolumda. Bəlkə bilmir, onu sevmək olmadan da çətindir.
necə bilsin bir çare aşıqıyam rəsmi əlində de ki bilsin məni onsuz yaşadan məhəbbətindir ağlımda qalan məni məndən alan fikrimdə qalan təkcə qadınsan qəlbimdəki sən ruhumdaki sən onu bil həvəsim yox nəfəsim sən ağlımda qalan məni məndən alan fikrimdə qalan təkcə qadınsan qəlbimdəki sən ruhumdaki sən onu bil həvəsim yox nəfəsim sən nə tanışdan nə də dostdan xəbərin almadım ya otağımda asılan rəsminə baxdıqca danışdım bil ki sənsin nə bir arzum nə bir istəy ümidim var bəlkə döndü deyən ey səbir elə möhlətlə barışdım ağlımda qalan məni məndən alan fikrimdə qalan təkcə qadınsan qəlbimdəki sən ruhumdaki sən Həvəsim yox nəfəsim sən Ağlımda qalan Məni məndən alan Fikrimdə qalan Təkcə qadınsan Qəlbimdəki sən Ruhumdaki sən Onu bil həvəsim yox nəfəsim sən Qəlbimdəki sən, ruhumdaki sən Onu bil həvəsim, yox nəfəsim sən Ağlımda qalan, məni məndən alan Fikrimdə qalan, təkcə qadınsan Qəlbimdəki sən, ruhumdaki sən Onu bil həvəsim, yox nəfəsim sən Ağlımda qalan Bu veriliş hələ sizin çox ağlınızda qalacaq, hörmətli tamaşaçılarımız. Çünki biz çox maraqlı söhbət və eyni zamanda Ədalət Şükürovun ən hit mahnılarını sizə təqdim edirik. Birazdan maraqlı söhbətimiz və qonağımızın ən sevdiyiniz mahnılarını dinləməyə davam edəcək. Siz hələlik mən sizə verilişimizin baş sponsorundan bir daha danışmaq istəyirəm. Verilişimizin baş sponsoru Azərbaycanın dadlı çayı, hər gün evimizdə dəmlənən çayı Berqa çayıdır. Berqa insanın əhvalını düzəldir. Berqa insanda xoş əhval yaradır. Berqanın, məsəl üçün, jasmin çeşidi vardır ki, gecə yatmamışdan öncə özünüzə yaxşı bir jasmin çayı dəmləsəniz, çox rahat yuxuya dalmış olacaqsınız. Berqanın bergamot ətirli çayı var ki, möhtəşəmdir. Berqa əhvalınızı dəyişdirəcək. Verilişimizin xüsusi sponsoru isə Azərbaycan məhsulu, Azərbaycan brendi Çipsim Çipsləri. Çipsim Çipsləri Qəbələdə hazırlanır. Biz özəl media Qəbələdə olduq. Çipsim Çipslərinin hazırlandığı müəssisədə və öz gözümüzlə şahid olduq ki, bu dadlı, ləzzətli çipslər necə hazırlanır? Bir bilsəniz, tam təbii kartofdan hazırlanır, dadlıdır, ləzzətlidir. Ona görə də əziz valideynlər uşaqlarınızın çox sevdiyi çipsləri onlardan məhrum etməyin. Çünki bizim çipslər tam təbii bir məhsuldur. Haradasa bu dəmdə dəryada batan var Vardırsa köməksiz fəryadə çatan var Haradasa bu dəmdə dəryada batan var Vardırsa köməksiz fəryadə çatan var Dünyada alandan əvvəlcə satan var Dünyada alandan əvvəlcə satan var Ateş öz-özündən birdən-birə yanmır Bir şey bu cahanda işsiz və səbəbsiz Bihudə yaranmır Dünya quru bir səs Qəm çəkməyə dəyməz Dünya quru bir səs Qəm çəkməyə dəyməz Yüz-yüz itən olsun Min-mində bitən var Şükr eləyəlim ki Bizlərdən həm əvvəl Həm sonra vətən var, həm sonra vətən var
yaradan var. Varsansa özünden evvelce atan var. Vardırsa yaranmış mütlek yaradan var. Varsansa özünden evvelce atan var. Dünyada alandan evvelce satan var. Dünyada alandan evvelce satan var. Ateş öz özünden birden bire yanmıyor. Bir şey bu cihanda işsiz ve sebepsiz bir hure yaranmıyor. Dünya nuru bir ses gem çekmeye değmez. Dünya nuru bir ses gem çekmeye değmez. Yüz yüz iten olsun bin binde biten var. Şükreyleyelim ki bizlerden hem evvel hem sonra vatan var. Hem sonra vatan var. Çekmeye değmez. Dünya nuru bir ses gem çekmeye değmez. Yüz yüz iten olsun bin binde biten var. Şükreyleyelim ki bizlerden hem evvel hem sonra vatan var. Hem sonra vatan var. Hem sonra vatan var. Çok sağ olun Adalet müəllim. Reklamlardan sonra özəldə yine çok sevdiğim mahlardan biri bir aforizm var. Deyir, haçan mən xoşbəxtəm, mən o zaman mahnının melodiyasına qulaq asıram. Ama haçan ki mən kədərliyəm, mən mahnının sözlərinə fikir verirəm. Əslində bu mahnının sözlərinə baxdıqda və keçən dəqiqələr öncəsində dinlədiyimiz, məsəl üçün, bir xatirə mahnısı da bu siyahıya aiddir. Əslində sözlər kədərlidir. Old Baxudan sizə təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Ədalət müəllim, mən sizə bu yeni il hələ təzə gəlib də, yəni hələ təbriklər və arzular bildirmək olar. Mənim sizə arzularım əlbəttə bir dinləyici olaraq nə ola bilər? Yaxşı mahnılar, bax bu illər keçir, amma itirdim, daha sonra badəm şərabla dolu. Dünya səndi gözəl, Allah həbələ qayıtsa, bir yaz axşamı. Əzizim. Saymaqla bitməz. Yəni bu siyahının eynən. Sirilada. Bu siyahının davamı gəlsin. Evet. Bunu arzularım. Çünki nəyə gəlir ki, müğənniyə nə arzulamaq olar? Müğənniyə yalnız sənət uğurları da ən çox. Evet. Yəni və əlbəttə ki, bütün bu işləri görmək üçün sağlam can Ədalət müəllim, bilirəm ona da əməl edirsiniz, idmanla da məşğul olursunuz. Bir sözlə 2024-cü ildə sizə bol-bol uğurlar və şanslar arzulayıram. Çox sağ ol, qazım. Mən də varsa sizin də sözünüz buyurun. Çox sağ ol. Mən də şəxsən sənə, sənin ailəvə minnətdaram. Mən də şəxsən sizin bu gözəl komandaya. İndi bizim tamaşaçılarımız görmür, amma bir 15 nəfər burada operatorlardır, administratorlardır, montajörlərdir. Grafistlər də işləyirlər. Sizə də can sağlığı, sizə də çox sağ ol deyirəm və əminəm ki, yeni ildə başqa-başqa layihələr də olacaq. İnşallah. Özəl mediyadan və özümə də arzu edirəm ki, yeni mahnılar gəlsin və mənim dinləyicim azalmasın. İnşallah. Burada isə, bax bu dediyiniz son arzuda isə bütün öhdəlik sizin üzərinizdədir. Yəni çalışmaq və yaxşı mahnı axtarışında olmaq. Hörmətli tamaşaçılar, mənim sizə də təşəkkürüm var. Çünki bizi izləyən, bizi qiymətləndirən, bax bu mahnıları kitə çevirən, bu verilişləri baxımlı edən siz tamaşaçılarsınız. Və hər kəs, Ədalət müəllimin sözünə qüvvət çalışan hər kəsə uğurlar arzulayıram. Tək qalanda isə biz tamam başqa duyğular yaşayırıq. Bir növ, mən bu arada deyim ki, Ədalət müəllim, mən tək qalmağı çox sevirəm. Yəni, nə qədər işim, Türklər demişim, kalabalıq olsa da, amma günün mütləq bir neçə saati özümlə tək qalmalıyam. Bu mənə meditasiyada kömək edir. Bütün o səsküydən uzaq olub və yaşadıqlarımı analiz etmək üçün tək qalmaq mənim üçün çox önəmlidir. Amma çox qalmamaq şərt ilə də, yəni 1-2 saat. Mən bir sizdə hansı mahnıya, belə deyim, bir jest edirəm, ayaq verirəm. Hərdən tək qalmaq lazımdır. Mütləq də onu da vaxtla gəlir, ola bilsin, yaşla gəlir, insan istəyir tək olsun və mən bir numara sən gətirdim. Və çox böyük məmnuniyyətlə 28 il bundan öncə
bu mahnını yazdım. Söz musiqi mənə aiddir. Mənim ən sevimli mahnımdır. Və çox böyük məmnuniyyətlə bugün burada ifa edəcəm. Bir dəfə mən Dubai'daydım və bir xarici məni uzaqdan görən kimi dedi: "When I'm staying alone." Mən tək qalanda deyirəm ki, bəli, bəli, bəli. Mən mahnını elə çox istəyirəm, o melodiyanı. Mənim üçün bu, bilirsiniz, belə... Əlbəttə. Gəldim atelə dedim, yəni nəsə var ki bu belə dedi də, sağ ol. Ona görə... Əbəs yerə oxumamışam. Mən arzu eləyərəm ki, siz, əziz dostlar, heç vaxt tək qalmayasınız. Amin. Bu, kədərli bir şeydir. O deyir ki, aslanın... dişisi erkeği olmur, tək qalan aslana yazığım gəlir. Ona görə də mən arzu edirəm ki, heç vaxt bu həyatda tək qalmayasınız. Amin. Bu arzularla da biz sizinlə bu həftəlik sağollaşırıq. Hələlik. Gözlərinin qarasıydı, ürəyimin parasıydı, mən tək qalanda. Heç demədin hara getdin, heç demədin kimə qaldın, mən tək qalanda. Gözəlliyə uyan çoxdur, ürəyə qulaq asan yoxdur, amma acı şərabı dostum oldu, sərxoş yolu gedən oldum, mən tək qalanda. Vallah yanıram a dostlar, yanıram mən tək qalanda. Qızımız balacıydı, bir yaşı tamam oldu, biz tək qalanda. Gecə yarısı gedən oldun, sənsiz bizə çətin oldu, biz tək qalanda. Balaca ürək döyünürdü, bağrıma basıb söyünürdü. Mama dedim evim talan oldu, xoş xəbərə həsrət oldum, mən tək qalanda. Vallah yanıram adaqlar, yanıram mən tək qalanda. Ötüb keçən oldu, qızımızın toy oldu, sən tək qalanda. Məclis deyib gülən oldu, dost tanışdan uzaq oldun, sən tək qalanda. Gözlərinin qarasıydı, ürəyimin parasıydı. Mənə yaman baxan oldun, birdən durub gedən oldun, sən tək qalanda. Vallah yanırsan, bilirəm yanırsan, sən tək qalanda. Tövbə yanırsan, yanırsan, sən tək qalanda. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özəl